Yani her kendin özüne göre bitkin növler, örtüyü var. Biz gelip hemen çatlarda her ayın evveli, ortası, ahri gezip hemen bitkileri yığırı. Her bitkinin de öz yığım dövrü var. O dövrde gelip onları yığırı ve kurudurı. Onlardan istifade edilir. Hastalıklara karşı sonra can cemaati, böyle insanlar bize diyende biz de onlara verir. Hem satırı hem de böyle pay kimi verir. Genetik İhtiyarlar İnstitutu'nun Ekobotanika Şöbəsinin əməkdaşları Aydın Əsgərovun rəhbərliyi ilə burada çox büyük geniş tədqiqatçıları aparılır hər il. Hal-hazırda biz bu bitkiləri toplayırıq. Xalq təbabəti ilə məşğul olan insanlarla əlaqə saxlayırıq və o xalq bilicilərinin verdikləri faydalar əsasında bu bitkilərin istifadə qaydaları haqqında insanları müəyyən marifləndirmə işləri aparırıq. Dağ şəraitində becərilən bitkilərin 43 hektara qədər bir ərazi vardır ki, həmin ərazilərdə mal qaranın girişi müəyyən qədər qorunur. Düzdür, insanlar istifadə edirsələr, amma müəyyən qədər qorunur və onların lazımi qaydada toplanması işləri təşkil edilir.